Salam hörmətli müəllimlər. Mən riyaziyyat və kurikulum müəllimi Arzu Əskərova. Riyaziyyat müəllimi, ixtisasca da riyaziyyat müəllimi Arzu Əskərova. Bəli. Deməli, bu günkü məlumatı sizə çatdırmaq istəyirəm. İbtidai sinif miq riyaziyyat proqramında çərçivə sənədində əlavələr oldu. Əlavələr nədir? Artıq onluq kəsrlər Qarışıq ədədlər. Ki bunları 5-ci sinifdə şagirdlər keçirdilər. Qarışıq ədədlər. Daha sonra bunlar üzərində əməllər, faizin bütün tipi, məhvol məsələsi olsun, ədədin faizi, faiznə görə faizin dəyişməsi, sonra ədədin bölənlərinin tapılması, məsələn, ədədin natural bölənlərinin tapılması, bölənlərin tapılması və feza fiqurları. Bunlar artıq Miq proqramına daxil edildi. Bunları hərdan daha yaxşı işləyəcəksiniz. Əlbəttə ki, bu haqqda ətraflı məlumat istəyirsinizsə, bizim nömrəmizlə əlaqə saxlaya bilərsiniz və yanvar qruplarımıza artıq Miq proqramı demək olar ki, dəyişdi və əlavələr olundu. Yanvar Miq Ə, qrupumuza qoşula bilərsiniz və biz sizə orada ə, ətraflı bu mövzuar haqqında əlbəttə ki məlumat verəcəyik. Əlbəttə ki bunların hər birini işləyəcəyik və ən əsası da, yəni ə, çox tədris mərkəzinin istifadə etmədiyi ə, möhtəşəm kitablardan işləyəcəyik. Mən dəfələrlə demişəm ki, dəfələrlə də vurğulayıram ki, Dəyanət liseylərə hazırlıq kitabını işləmək lazımdır. İşləmək lazımdır. Bunların ən möhtəşəm versiyası elə o ə, kitabda var. Cəlin birlikdə miqim təliminə hazırlaşaq və endirimli dərslərdən siz də faydalanın. Sadəcə, yenə deyirəm, sadəcə dekabr ayının 30-una qədər. Dekabr ayının 30-una kimi. Çünki artıq yanvarın 1-indən kisinə biz qrupu açmalıyıq. Dekabr ayının 30-una kimi. Qeydiyyatdan keçən müəllimlər sadəcə bir dəfə 70 manat ödəyəcəklər və bir daha ödəniş edənməyəcəklər. Yəni hər ay ödəniş olmayacaq. Sadəcə bir dəfə ödəniş və miqimtana möhtəşəm şəkildə hazırlanacaqlar. Dərs günlərimiz həftədə 2 dəfə dərs günüdür YouTube üzərindən, amma əlavələrimiz nə qədərdir? Əlavə səhflər isə bir qrupda yelan eləyəcək. Əlbəttə ki, təkrarlar, sınaqlar, mövzular, hər biri hər biri sizə göndəriləcək. Buyurun, qoşulun. Onsuz da ilk dərs sınaq dərsi. Qoşula bilərsiniz və yaxud da YouTube-dan dərslərimizi izləyə bilərsiniz.